Füzuli rayonundan söhbət açacaq. Dahi şairimizin adını daşıyan bir rayondan danışacaq. Füzuli rayonu tarixdə həm də Qarabulaq adı ilə yadda qalıb. Bu da heç təsadüfi deyil. Çünki rayon ərazisində təbii bulaqların sayı kifayət qədərdir. Müxtəlif illərdə müxtəlif cür adlandırılan rayona nəhayət 1959-cu ildə böyük şairimiz Məhəmməd Füzulinin adı verilib. Birinci Qarabağ müharibəsi başlayandan sonra Füzuli rayonunda da vəziyyət gərginləşməyə başlayır. İlk dövrlərdən etibarən könüllü özünü müdafiə dəstələri və rayon polisi doğma torpaqlarının müdafiəsində dayanır. Ermənistanın bu təcavüzünə qarşı aparılan mübarizədə minlərlə Füzuli döyüşür və yaralanır. Rayonun 1100-dən çox şəhidi və itkini, 113 girovu, 1450 müxtəlif dərəcəli əlili var. Bu müharibədə 36.361 uşaq zərər çəkmiş, onlardan 155-i valideynini itirmişdir. 93-cü ildə rayon tamamilə işğal olunur. Bu işğal nəticəsində 100 mindən çox Füzuli sakini qaçqına çevrilir. O vaxtdan 28 il keçir. Hər il 23 avqustu bütün Füzulilər işğal günü kimi yaşayırdı. Bugün isə artıq yeni reallıq və yeni yazılmış tarixlə üz-üzəyik. Bugün artıq biz hamımız qaranlıqdan işığa doğru gedən yolun yolçularıyıq. Yolumuz açıq və daima səfərlə dolu olsun. Bayrağımız Şuşada dalğalanır. Yollar bizi qələbəyə aparır. Bu yol zəfər yoludur. Bu yol zəfər yoludur. Bu yol haqqın yoludur. Bu yol haqqın yoludur. Bu yol millət yoludur. Bu yol millət yoludur. Bu yol vətən yoludur. Bu yol vətən yoludur. Bu yolda yiğitlər can qoydu. Vətəni qorudu. Yolda yiğitlər can qoydu, torpağı qorudu. Bu yol zəfər yoludur. Bu yol zəfər yoludur. Bu yol haqqın yoludur. Bu yol haqqın. Bu yol millət yoludur. Bu yol millət yoludur. Bu yol vətən yoludur. Bu yol vətən yoludur. Bu yolda yiğitlər can qoydu. Vətəni qorudu. Bu yolda yiğitlər can qoydu. Torpağı qorudu. Oh,